Salam əziz 7-ci sinif şagirdləri, bugünkü video dərsimizdə səhifə 129-da iki ifadənin cəminin və fərqinin kubu düsturlarını sizə verib və 130-dakı çalışmaları izah edəcəm. Bizdə nə deyir? İki ifadənin cəminin kubu. İki ifadənin cəminin kubu deyəndə, uşaqlar, mən sizə iki ifadənin cəminin kvadratı, cəmin, fərqin kvadratı bu düsturları izah etmişdim. İndi baxaq, iki ifadənin, yəni A və B-nin cəminin, bax, A və B, iki ifadənin cəminin kubu. Kub sözü birdən olduğundan, ona görə mötərizəyə alıb başında yazırıq. Bərabərdir. Birincinin kubu, A kubu, üzərinə gəl. Bu 3 yazırıq bura, vurulsun. Birincinin kvadratı ilə ikincinin hasili, A kvadratı B. Üzərinə gəl, 3 vurulsun yenə. İndi isə birinci vur ikincinin kvadratı. Bax, bir dəfə birincinin kvadratı, 3 vur birincinin kvadratı, vur B. Bir dəfə isə 3 vur birinci, bu dəfə ikincinin kvadratı götürürük. Üzərinə gəl B-nin kubu. A kubu, üstə gəl 3A kvadratı B, üstə gəl 3AB kvadratı, üstə gəl B kubu. Bu bizdə iki ifadənin cəminin kubunun düsturunu vermiş olacaqdır. İndi baxaq uşaqlar, iki ifadənin fərqinin kubuna. İki ifadənin fərqinin kubunda A çıx B-nin kubu bərabərdir. Baxın, birincinin kubu A kubu. Çıxma olduğundan birinci ilə bir də axırıncının əvvəlinə çıxma olacaq. Birincinin kubu və izah eləyəcəm niyə görə çıxma olduğuna. İndi yenə 3 vurulsun. Birincinin kvadratı ilə ikincinin hasili. Bu üstə gəlsin. Üstə gəl. 3 vurulsun. Birinci vur. İkincinin kvadratı çıx. B-nin kubu. Uşaqlar, çox uşaq var ki, bu işarələrdə səhvə yol verirlər. Adətən üstə gəldi, uşaqlar bilirlər ki, hamısı üstə gəldi. Amma çıxmada bilmirlər ki, hara çıx qoysunlar, hara üstə gəl qoysunlar. Fikir verin. Bizdə niyə görə A kubu müsbət alındı? Çünki A-nın öz işarəsi müsbət idi. Niyə görə bəs B-ni kuba yüksəldən zaman mənfi alındı? Ona görə ki, mənfi burada mənfi B-dir. Mənfi B-nin kvadratı olsaydı əgər, biz baxın burada fikir verin, A üstə gəl B-nin, A çıx B götürürüm, A çıx B-nin kvadratını tapanda A kvadratı çıx 2AB üstə gəl B kvadratı olurdu. Niyə görə bəs burada çıx olanda burada üstə gəl olurdu? Ona görə ki, burada mənfi B-nin kvadrata yüksəldən zaman biz bilirik ki, cüt dərəcədən bizdə işarə nə olacaq? Müsbət olacaqdır, B-mizi deyilə kvadrata yüksəldən də B kvadratı olacaqdır. Amma burada tək dərəcədir. Dərəcəmiz təkdirsə, mənfi ədədi tək dərəcədən qüvvətə yüksəldən zaman mənfi B-nin kubu edəcək, elə kvadrat olsaydı müsbət olardı. Kub olduğundan mənfi olduğu kimi qalır, B-nin kubu yazırıq. Və deyəsin, məlumə, burada niyə görə burada müsbət oldu, B mənfi idisə, burada da mənfi olardı da işarə. Xeyr, uşaqlar, biz burada kvadratı B-nin təpəsinə qoyduğunda, B-nin kvadratı deyəndə, axı, kvadrat cüt dərəcədir. Onda mənfi B-nin kvadratı burada işarəni müsbət verəcəkdir. A-mız onsuz da müsbətdir. Onda demək ki, müsbət 3AB kvadratı olacaqdır. Burada mənfi olmağının səbəbi odur ki, 3 vur. A kvadratı ilə A-mız müsbət ədəddir. Kvadrata yüksəldən müsbət olacaq. Burada mənfi B-dir. Mənfi B-nin də mənfisi qarşıya gələcək, olacaq çıx. Ona görə burada çıx və burada çıxma işarələri oldu. İnşallah uşaqlar bunu başa düşmüşsünüzdür. Çalışın bunları bir dəfəlik öyrənəsiniz. Çünki sizin yuxarı siniflərdə də bunlar sizə lazım olacaq. Quruqlara ayırmada filan. İndi baxaq nömrə 1. Nömrə 1-də nə deyir? 1 çıx 2-nin kubu. 1-in kubu çıx 3 vur 1-in kvadratı vur 2. Üstə gəl. 3 vur birinci vur ikincinin kvadratı çıx üçüncünün kubu. Yazılışını izah edin. Sol tərəfdə birinci və ikincinin yerini dəyişdikdə nə baş verir? Birinci və ikincinin yerini dəyişdikdə baxın. Mənfi, bu 2 mənfi 2-dir də. Mənfi 2 üstə gəl 1 olardı. Mənfi 2 üstə gəl 1 olanda mənfi 2 üstə gəl 1 kubu olanda. Onda olardı. Mənfi 2-nin kubu ilə mənfi 2-nin kubu eləyərdi.
Sonra biz ne eləməliydik? 3 vur, mənfi 2 vur 1 olardı. Düzdür mü? Onda olacaqdı çıx, mənfiyə vurduğumuza görə çıx, 2 vur 1. Sonra biz birincinin kvadratı. Əgər baxın uşaqlar, biz həmişə birincinin kvadratı götürürdük axı. Əgər mənfi 2-nin kvadratı götürəcəkdimsə burada, onda müsbət 2 verəcəkdi. Onda işarə belə müsbət olacaqdı. Bu dəfə isə çıx bura düşəcəkdi. Çünki mən 1-in kvadratı yazacaqdım axı. Onda 3 vur, baxın 3 vur, mənfi 2 vur, 1-in kvadratı olacaqdı. Kvadrat əgər 1-in təpəsinə düşsəydi, onda bu mənfi olacaqdı. Mənfi 3 vur, 2 vur, 1-in kvadratı. Bax, bu belə olmuş olacaqdı. Ona görə mənfi 3 vur 2 vur 1-in kvadratı. Sonra üstəgəl 1-in kubu. Niyə görə üstəgəl 1-in kubu olacaq? Çünki 1-imiz müsbətdir, 1-in kubu deyilə 1-in kubu verilmiş olacaqdı. Gördünüz mü, işarələrin yeri dəyişdi. Kitabınızdakı verilən bu birinci ilə mənim yazdığım bu misal arasında işarə fərqi olmuş oldu. Keçək indi növrə 2-dən bəzi nümunələr göstərim sizlərə. Çalışın, diqqətli olasınız. Baxın, məni izləyirsiniz sizə, yəni kanalı. Çalışın, öyrənəsiniz və köçürmə məqsədilə istifadə etməyəsiniz. Mən siz öyrənəsiniz deyə bu videoları çəkirəm uşaqlar. Bərabərdir. Baxın, birincinin kubu. X-ın kubu eləyir X kubu. Üstəgəldə heç bir narahatçılıq yoxdur. Hamısı üstəgəl yazıb gedin. Üstəgəl 3 vur. Birincinin kvadratı eləyir x kvadratı. Vur ikinci y. Bax, danışa danışa. Görsünüz, mən danışa danışa yazıramsa, mən öz şagirdlərimə də deyirəm ki, demirəm, yəni mən onlara dərs dediyimə görə həmişə onlara deyirəm ki, mən necə yazıramsa, hansı üsulla yazıramsa, siz də elə yazın. Ki, rahat olsun sizə. Amma bunu sizə deyə bilmərəm. Onlar mənim yanıma əlavə hazırlığa falan gəlirlər. Onlar öz şagirdlərimdir deyə deyirəm. Amma sizləri tanımıram, bilməm. Yəni, burada məqsədim sizi, sırf mən özüm necə eləyirəmsə, siz də eləyəsiniz deyə, yəni çəkmirəm bu videoları. Sadəcə sizə başa salmaq üçün eləyirəm. Yəni, sizə necə rahatdırsa, elə edin. Amma yəni, mən deyirəm ki, danışa-danışa eləyəndə məncə rahatdır. Ona görə siz də isəsiniz, bu üsuldan istifadə edə bilərsiniz. Baxın, birincinin kubu üstə gəl. 3 vurulsun. 3 düsturun öz içidir. Mənim şey şagirdlərimə də deyirəm. Düsturun nəyi varsa öz yerinə yaz. Bu çünki sən bunu özündən yazmırsan. Bu düsturun varıdır. Düsturun özünündür. Bu 3 vur düsturundur. Birincinin kvadratı 2 vur ikinci. Üstə gəl. 3 yenə vur. 3 düsturun öz içidir. Birinci. Bu dəfə kvadratı ikincinin təpəsinə qoyuruq. İkincinin kvadratı üstə gəl. Üçüncünü, ikincinin kubu. Olmuş oldu bu şəkildə. İndi baxaq B bəndinə. M çıx N-in kubu. Bərabərdir. Birincinin kubu, M kubu. Burada çıxmadısa, birincidə çıxma olacaq. Nəyə görə çıxma olur? Sən burada kvadrat götürəndə, baxın, niyə görə çıxma olur deyim. Bizdə 3 vurulsun, birincinin kvadratı vur, ikinci olur. İkincimiz də mənfi olduğundan mənfi N olacaq. Və biz bilirik ki, buranda mənfi qarşıya gəlir. Mənfi 3 vur, M kvadratı vur, N olur. Düzdür mü? Ona görə bizim burada ikinci yerdə yazılanımız mənfi olur. Olacaq M kubu çıxılsın, 3 vur, M kvadratı vur, N. Sonra bizdə indi niyə görə burada üstəgəl olacaq? Ona görə ki, bizim bu ikinci, bu dəfə kvadratı biz ikincinin təpəsinə yazacağımıza görə, mənfinin kvadratı sizə müsbət verəcəyinə görə, ona görə 3 vur M, vur N kvadratı olacaq, burada müsbət olacaq. Sonra və mənfinin kubu sizə, mənfinin tək dərəcədən sizə mənfi verəcəyinə görə ona görə mənfi n kubu eləyir. Əgər burada kvadrat olsaydı bu işarə müsbət olardı. Başa düşünürsünüzmü nə dediyim uşaqlar? İnşallah fikrimi çatdıra bilmişəmdir. İndi baxıram Ç bəndinə. 3-də 2A üstə gəl 3 B-nin kubu. Bərabərdir, baxın. Birincinin kubu. Birincinin kubu deyəndə uşaqlar, siz bunu açıqda yaza bilərsiniz. Amma qapalı şəkildə, yəni birbaşa da yaza bilərsiniz. 3-də 2-nin kubu deyəndə, biz sizə mən əvvəlki video dərslərimdə də demişəm, əgər əvvəldən məni izləyirsinizsə, bilirsiniz. Demişəm ki, əgər kəsr şəklindədirsə, onu kuba yüksəldən zaman kub burada həm məxrəcə, həm də surətə aiddir. Yəni, 3-ün kubu. 3-ün kubu nə deməkdir? Bunu da demişəm. 3 vur, 3 vur, 3. Yəni, təpədən neçə göstərirsə, həmin ədədi eyni dəfə öz-özünə vurmaq deməkdir. 3 vur, 3 vur, 3 edir 27. 2-nin kubu eləyəcək. 2 vur, 2 vur, 2 edir 8. Burada da A-nın kubu deyilir, elə A kubu. İşarə müsbət olduğundan müsbət yazıram.
3 vurulsun. Birincinin kvadratı. Birincinin kvadratı ise 3'ün kvadratı 9. 2'nin kvadratı 4. A kvadratı. Vur ikinci. Yani 3B. Yine üste gelinsin. 3 vurulsun. Bu dəfə kvadratı 3B'ye vereceğim. Birinci olduğu kimi kalacak. 3D 2 A. Vur. 3B'nin kvadratı olacak bir dəfə. 3B'nin kvadratı eləyəcək 9B kvadratı. Üstə gəl. Sonda da 3B'nin kubu. 3B'nin kubu verəcək bizə 27B'nin kubu. Sonra uşaqlar bərabər qoyub aşağıdan keçib yazıram ki 27'de 8 A kubu üstə gəl. Bu 3 ilə bu 9 ixtisar getsə qalacaq burada 3. Bu 3 ilə də bu 3 ixtisar getmiş olsa məxrəcdə heç nə qalmayacaq. 4 A kvadratı B üstə gəl. Bu 3 ilə bu 3 ixtisar getsə 2-ni 9-a vursam edəcək 18. Hərflər yanında A, burada B kvadratı, üstə gəl 27 B kubu. Bilirəm biraz uzundur. Siz də yeni keçmisiniz bu mövzunu. Biraz çətinlik törədə bilər sizə belə hesablamalar şəklində olan. İstəsəz daha açıq şəkildə yazıb hesablamalar apara bilərsiniz. İndi baxaq. Hansını izah edeyim ki çətin olmuş olsun. Baxın uşaqlar D-dir, Y-dir, Ə-dir. Bunlar sadədir. Gəlin D ilə F'i edim. Qalanları da özünüz edersiniz. Oldu mu? D'ni yazım. M üstə gəl 0 tam onda 2'nin kubu. Bərabərdir. Baxın birinci yazıram. Birincinin kubu. Uşaqlar çalışın danışa danışa. Birincinin kubu. Yəni M kubu. Üstə gəlsə hamısı üstə gəldi. Üstə gəl. Bir 3 vurulsun. Birincinin kvadratı. M'in kvadratı vur. İkinci. 0 tam onda 2. Sonra üstə gəl. 3 vurulsun. Yeni yazılıq. Bu 3'ler düsturun öz 3'leridir. Birincinin kvadratı buna vereceğiz. Ona göre birinci olduğu kimi kalır. Vur 0 tam 10'da 2'nin kvadratı 0 tam %4'edir. Yani 0 tam 10'da 2, 0 tam 10'da 2 vurmakla bilirsiniz. Üstə gəl 0 tam 10'da 2'nin kubu. Uşaqlar, bax bunu rahatça ne yazabilirsiniz. 2'nin kubu neçə eləyir? Biz bilirik ki, onluq kəsiri onluq kəsirə vurarkən, yəni bu belə bir şey olacaq, baxın. 0 tam 10'da 2 vur, 0 tam 10'da 2 vur, 0 tam 10'da 2. Bərabərdir. Onluq kəsirə bir-birinə vurar zaman 2 vur, 2 vur, 2 səkli şəkildə yazıb. Biz bilirik ki, onluq kəsirə bir-birinə vurarkən, vergüldən sonra rəqəm, yəni bizdə burada vergüldən sonra neçə ədəd var? 1, 2, 3. Vergüldən sonraki ədədlərin, rəqəmlərin sayı qədər burada da ədəd olmalıdır. Yəni, indi 3 dənə olmalıdır. 1, 2, 3 dənə olmalıdır. Bizdə biri varsa, yəni ikisi yoxdur. Düzdür mü? Bax, burada vergülü qoyuram. Burada sayıram. 1, 2, 3. Vergüldən sonra 3 ədəd varsa, demək ki, burada da vergüldən sonra 3 ədəd olmalıdır. Biri varsa, ikisini də özümdən 0 yazıb. 0 tamlar olduğuna göre burada elə 0 tam yasa bilərəm. Olacaq 0 tam 1000'de 8 olmuş olacaqdır. Bunu da bərabər qoyub M kubu üstə gəl. 3'ü 0 tam 10'da 2'ye vuran zaman siz de bax bu üstə gəllər burada da bu arada olanları həll edib yaza bilərsiniz. 3'ü 0 tam 10'da 2'ye vuran zaman 0 tam 10'da 6 M kvadratı üstə gəl. 3'ü 0 tam %14'e vuran zaman 0 tam %12 M üstəgəl 0'dan 1000'də 8 olmuş olacaqdır. Bax bu şəkildə çox ədli əmələ gəlmiş olacaqdır. Yeni bir də dedim F yazacağım. Uşaqlar qalanlarını da çalışın özünüz yazasınız ki yəni öyrənmiş olasınız. Bərabərdir. Baxın birincinin kubu. Yəni K'nın kubu. Üstəgəl sağsa üstəgəldi. Üstəgəl birincini 3 vurulsun. Baxın yaddan çıxmışdı. 3 vurulsun. Birincinin kvadratı vur ikinci. Yəni 3'de 1. Üzərinə gəl. Yenə 3 vurulsun. Birinci olduğu kimi qalır. Bu dəfə kvadratı atırsınız ikinciyə. Yəni 3'də 1'in kvadratıdır deyəndə həm məxrəci, həm sürəti kvadratı yüksəltməyə məcbursuz. Bunu demişəm. 3'ün kvadratı edəcək. Burada vurma yazaq 9. 1'in kvadratı ilə 1. Üzərinə gəl. Burada niyə üstə gəl yazıram? Çünki elə müsbətdir. 3'də 1'in kubu. 3'də 1'in kubu da verəcək bizə 27'də 1. Bərabərdir. K kubu olduğu kimi qalacaq. K'nın kubu. Bu 3 ilə bu 3 vuran zaman ixtisara gedəndə burada K kvadratı vur 1 elə üzərinə gəl. K kvadratı eləyəcək. Üstə gəl.
Bu 3 vur K vur 9'da 1 de 3 ile 9 yıxsa qədər zaman qalacaq. Burada 3 qalır 3'de 1. O da eləyəcək 3'de 1 K. Üzərinə gəl 27'de 1 alınmış olacaqdır. Uşaqlar keçirəm növbəti düz sorumuza. Deyil verilmiş bir hədləri. Verilmiş ifadələri hasil şəklində yazaraq sütunlu vurma ilə çox ədliyə çevirin. Demək uşaqlar, baxın bu şəkildə yazacağıq. Nömrə 3. Siz kitabınıza baxın. Ola bilsin, mən burada kitabı göstərməkdə çətinlik çəkirəm. Yerləşmir videoya A bəndində. 5A çıx 2B'nin kubu bərabərdir. Sütun şəkildə vurmaq nə deməkdir? Baxın. 5A çıx 2B kubu nə deməkdir? Yəni 5A çıx 2B vur 5A çıx 2B vur 5A çıx 2B-yə. Bax 3 dənəsini dalbadal vurmaq deməkdir. İndi gəlin bir dəfə bu birinci, ikinci nə vuraq, sonra da üçüncüyə vuraq. Yəni 5A çıx 2B-ni vururam 5A çıx 2B-yə. Baxın diqqətli olun necə vuracağam. 5A-nı birinci burdakını götürürəm. 5A-nı vururam 5A-ya eləyir 25A-nın kvadratı. 5A-nı vururam mənfi kimi. Uşaqlar, mən həmişə öz şagirdlərimə də deyirəm, sizə də məsləhət görürəm ki, çalışın işarə ilə danışasınız. Yəni, işarəni deyəsiniz. 5A-nı mənfi 2B-yə vuranda mənfi 10AB. İndi uşaqlar, sonra götürürəm mənfi 2B-ni. Mənfi 2B-ni müsbət 5A-ya vuranda mənfi 10AB. Mənfi yoxşamadı. Mənfi 2B-ni mənfi 2B-yə vuranda müsbət 4B kvadratı. İndi bunları bilirsiniz ki, arada toplamadı. 25A kvadratının altında heç nə yoxdur olacaq 25A kvadratı. Mənfi 10AB, mənfi 10AB eləyir. İki mənfət toplayan zaman mənfi yazıb. Onların özlərini topluyuruq. 10-la 10, 20, AB. Üstə gəl 4B kvadratı. İndi bunu, yəni 25A kvadratı çıx 20, AB. Üstə gəl 4B kvadratını vururam. 5A çıx 2B-yə. Bax, indi buna vururam. Yəni 5A çıx 2B-yə vururam. Bir dəfə 5A-nı götürürəm, vururam. 25A kvadratını eləyəcək. 125 A-ya vuranda A kubu. Başlayın. 5A-nı mənfi 20-yə vuranda eləyəcək mənfi 100. A-ya vuranda A kvadratı yanına da B gələcək. 5A-nı müsbət 4B kvadratına vuranda müsbət 20 B-nin kvadratı olmuş olacaqdır. Sonra baxıram, indi burada 5A-nı mən burada hər birinə vurdum, qutardım. Burada xətt çəkdim, yəni siz çəkməyin, sadə göstərmək üçün oldu, çəkdim. Mənfi 2B-ni, indi başlayıram vurmağa. Mənfi 2B-ni 25A kvadratına vuranda olacaq 50A kvadratı B. A kvadratı B də bura uyğun olduğundan, o da yazıram mənfi 50A kvadratı B-yə. Sonra mənfi 2B-ni mənfi 20AB-yə vuranda, mənfi mənfiyə vuranda müsbət, 20-ni 2-yə vuranda 40, A qalır, B-ni B-yə vuranda B kvadratı. B kvadratı. Uşaqlar, mən burada 5A-nı 4B kvadratına vuranda 20AB kvadrat eləməlidir. Burada A-nı unutmuşam mən. Bəlkə də siz gördünüz mən yazan zaman. 20AB kvadratı. Sonra burada da 40AB kvadratı. İndi qaldı. Mənfi 2B-ni müsbət 4B kvadratına vuran zaman, mənfini müsbətə vuranda mənfi, 2-ni 4-ə vuranda 8, B-ni B kvadratına vuranda B kubu etmiş olacaqdır. İndi biz bunları qarşı-qarşıya topladığımız zaman 125A-nın kubu mənfi-mənfi edəcək mənfi, 2 mənfi də toplayan zaman mənfi yazırıq, modulları topluyuruq. 50 ilə 100, 150, 150 A kvadratı B. Üstə gəl 20 ilə 40, 60 AB kvadratı çıx 8 B-nin kubu almış olacaq. Sonra uşaqlar baxın, hansına yazım? İkisini mən yazım, ikisini siz yazın. İkisini mən sizə göstərmiş olum. Demək, bir dənə də yazım, gəl B bəndini. Qalanı da siz özünüz yazarsınız. Köçmə məqsədilə olmasın. Uşaqlar, xaş edirəm. Şərhlərdə də yazmayın ki, müəllimə hamısını yazıb. Mən hamısını yazmağım düzgün deyil axı uşaqlar. Yəni, siz özünüz də
Demirəm ki, siz buradan köçürtürsünüz ya qoyub hamısını qabağınıza yazırsınız. Sadəcə mən istəyirəm ki, özünüz də yazasınız. Nəyisə bilməyəndə şərhlər bölməsində qeyd edin. Sonra suallara baxıb, suallara, ayrı suallara görə yəni video çəkərəm. M üstəgəl 4 enin kubu bərabərdir. Aha, bunu yenə vurğuları bu cür yazacaq. Yəni M üstəgəl 4 en vur, M üstəgəl 4 N. M-i M-ə vururam, M kvadratı. M-i 4 N-ə vururam, üstəgəl 4 M N. Düzdür mü? Sonra bu 4 N-i vururam M-ə. Eləyəcək 4 M N. M N-lər, bax, 6-a düşdü. 4 N-i 4 N-ə vuranda üstəgəl, neçə edir? 16 N kvadratı topluyoruq. M kvadratı altında heç nə yoxdur, düşür M kvadratı. Üstəgəl, ikisinin də işarəsi müsbətdir deyə 8 m n üstəgəl 16 n kvadratı olmuş oldu. İndi mən bunu m kvadratı üstəgəl 8 m n üstəgəl 16 n kvadratını vururam. M üstəgəl 4 dənə. Axı bu 3 dənədir. Baxın, 1 dənə, 2 dənə. İndi 3-cüsünə vururam. Üstündə 3 yazıldığına görə 3 dəfə özünə vururam. M üstəgəl 4 n-ə vururam. Əvvəlcə bu M-i buradakıların hamısına vururam. M-i M kvadratına vuranda M-in kubu. M-i 8 M-nə vuranda üstə x-ə müsbətdir deyə müsbət 8. M-i M-ə vuranda M kvadratı N. Üstəgəl M-i 16-ya vuranda elə 16. M-i N kvadratına vuranda elə olacaq M N kvadratı. İndi uşaqlar keçirəm 4-ənə. 4-əni buradan başlayıram. Soldan sağa hamısına vururam. 4 M-i, M-N-i, M kvadratına vuran zaman 4 M kvadratı N eləyəcək. M kvadratı N. Görəm, bu kvadratda burada kvadratsızdır. Yəni, M kvadratı... yəni, burada kvadratsızdır deyə, M kvadratlıdır deyə, M kvadratı N olacaq və qarşısında 4 var. Görürsünüz, M kvadratı N-in altına M kvadratı N yazdım. Alt-alta düşmələrini diqqət edin ki, siz onları toplaya bilərsiniz. Çünki biz ancaq yanındakı dəyişənlər eyni olduqda bir hədləri toplayıb və ya çıxa bilirdik, düzdür mü? İndi bunu nəyə vurdum mən? Buna vurdum. Buna. A, yox. Bunu buna vurdum. İndi 4-ni 8 MN-ə vururam. Edəcək. 4-ü 8-ə vuranda 32. M elə öz yerində qalacaq. N-i N-ə vuranda N kvadratı. İkisi müsbətdir deyə müsbət olacaq. Gördünüz mü? M N kvadratı, M N kvadratı alt-alta düşdü. İkisi müsbətdir deyə vur, üstə gəlirəm. 4-ü 16-ya vuranda 64. N-i N kvadratına vuranda N kubu etmiş olacaqdır. Bu da bərabərdir. Altına xətt çəkim. M kubu gəlir aşağı. Üstə gəlir 8 ilə 4-ümüz edəcək 12. M kvadratı N. Üstə gəlir 16 ilə 32 edəcək 48. Əgər düz gedirəmsə 48. Bəli. M, N kvadratı üstə gəlir 64, N kubu etmiş olacaqdır. Baxın, uşaqlar, bu şəkildə vurub sizə göstərdim. İnşallah bunu başa düşmüşsünüzdür. Uşaqlar, bu video dərsimizi burada saxlayıram. 4, 5, 6-cı çalışmaları gələn video dərsimizi izah edəcəm sizlər üçün. Videoyu bəyəndiyisəniz, like etməyi, kanala abunə deyilsəniz, abunə olub mənə dəstək olmağı unutmayın. Gələn video dərsimizdə görüşərik, hələlik.